Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Ekranda gördüyünüz bu yer Almaniyanın Siyen şəhəridir və bu şəhərdə də nasist hesablaşma həyata keçirilir. Burada eksperiment olaraq bir universitetlə sizə tanış edəcəm. Gördüyünüz kimi nağdsız hesablaşma ilə bağlı burada müzakirələr gedir. Və həmən bu universitetdə istənilən şəxs istər mobil telefonla, istər plastik kartla nağdsız hesablaşma həyata keçirilə bilər. We live in Europe where we have strict data protection laws. So I tend to just be trusting and take Eləcə də şəxs nağd hesablaşma ilə də əməliyyat apara bilər. Yəni universitetdə bu baxımdan geniş imkanlar var. Bunu sizlərə reklam üçün göstərmirəm, sadəcə olaraq xarici universitetlərin birində necə nağdsız hesablaşma həyata keçirilir. Onu sizlərin diqqətinizə çatdırmaq istəyirəm. Gördüyünüz yer kafedə, yəni ekranda da görürsünüz, burada telefonla da hesablaşmaq olar. Nağd hesablaşma da aparılır. Burada telefon, saatla da hesablaşma əməliyyata keçirdi, gördüyünüz kimi. Kartla da bu mümkündür. Bütün imkanlar yaranıb, yəni xaricdən gələn tələbə, burada oxumaq üçün gələn tələbə istənilən vasitə ilə burada əməliyyat apara bilər. Arzu edirəm ki, bizim universitetlərdə də belə bir iş görülsün. Diqqətinizə görə təşəkkür edirəm.